İnternetdə lazımı məlumatın axtarışı axtarış sistemlərinin köməyi ilə aparılır. Siz ekranda bir neçə ən çox istifadə olunan axtarış sistemlərindən ibarət siyahını görürsünüz. www.altavista.com, www.yahoo.com, www.azeri.com, www.rambler.ru. İstənilən mövzuda, məsələn, idman mövzusunda məlumat axtarmaq üçün verilmiş formaya qeyd olunan idman açar sözünü daxil etmək və axtarış search düyməsini basmaq lazımdır. Axtarış zamanı sistem hər web səhifədə rast gəldiyi açar sözlərinin sayını qeydə alır və nəhayət ekrana sizin verdiyiniz şərtlərə daha çox uyğun olan qovşaqların siyahısı çıxarılır. Bu siyahıda sənədlər açar sözünün sayının azalması istiqamətində nizamlanır. Axtarış prosesi ilə daha ətraflı tanış olmaq üçün Yahoo axtarış serverindən istifadə edək. Ünvan sətrinə URL ünvanı daxil edin. Enter-i basın. Səhifəyə nəzər salın. Səhifədə verilmiş bölmələr siyahısını görürsünüz. Fərz edək ki, proqramlaşdırma dilləri üzrə kitab axtarmalıyıq. Kompüterlər və internet, Computers and Internet bölməsinin üzərində mouse-un düyməsini basın. Yeni bölmələr siyahısı açılır. Bu siyahıda proqramlaşdırma dilləri, Programming Language bölməsinin üzərində düyməni basın. Ekrana yeni siyahı çıxır. İndi isə kitablar, Books bölməsini seçin və düyməni basın. Beləliklə, getdikcə axtarış sahəsini daraldaraq istədiyiniz səhifəni tapa bilərsiniz. Gördüyünüz kimi bu halda açar sözlərində istifadə edilmir. İndi isə axtarış aparmaq üçün açar sözündən istifadə edək. Başqa bir axtarış serverinə müraciət edək. Ünvan sətrində www.rambler.ru yazın və Enter düyməsini basın. Səhifə yükləndikdən sonra axtarış sahəsinə Hippokrat açar sözünü daxil edin və axtarış search düyməsini basın. Sistem axtarış apararaq müvafiq səhifələrin siyahısını çıxaracaq. Lazımı səhifəni seçin. Siyahıdakı səhifələrin bir-bir brauzerin eyni pəncərəsində açılması müəyyən çətinliklərə səbəb olur. Hər dəfə siyahıya müraciət edərkən geriyə qayıtmaq lazım gəlir. Bu çətinliyi aradan qaldırmaq üçün bir neçə səhifəni eyni zamanda yükləmək olar. Mouse-un göstəricisini əlaqənin üzərinə gətirin. Mouse-un sağ düyməsi ilə kontekst menyunu açın və yeni pəncərədə açmaq Open a new window əmrini seçin.